Azərbaycanda 76 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Nazirlər kabineti yanında operativ qərargahdan bir qaza verilən məlumata görə 28 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Hazırki dövrdəki ölkəmizdə 2060 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 1508 nəfər müalicə olunaraq sağalıb, 26 nəfər vəfat edib. 526 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 21 nəfərin vəziyyəti ağır, 27 nəfərin vəziyyəti orta-ağır qiymətləndirilir. Digərlərin səhhəti stabildir. Ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 164481 test aparılıb